sentyabrdan başlamış və 44 gün davam etmiş, 10 noyabr bəyanatı ilə başa çatmış, ikinci vətən müharibəsi haqqında deməli sizə danışacaq uşaqlar. Bilirik ki, ikinci vətən müharibəsi birinci Qarabağ savaşının bir növ davamı idi. Ermənilər 2020-ci il iyul və 2020-ci il avqust aylarında Azərbaycana əks hücuma keçmiş, Tovuz rayonu və oradan keçən beynəlxalq neft kəməri təhlükə altında olmuşdur. Azərbaycanın... Mən Cəbrailəm, 23 avqust 1993-cü ildə işğal olmuşam. Mən Cəbrailəm, 4 avqust 2023-cü ildə alınmışam. Mən Füzuliyəm, 23 avqust 1993-cü ildə işğal olmuşam. Mən Zəngiləm, 1993-cü ildə işğal olmuşam. Mən Abdullah, 1992-ci ildə işğal olunmuşam. Mən Laçınam, 1 dekabr 2023-cü ildə işğal olunmuşam.